Dörd məna həkk olur dostun üzündə. Birinci hərfin mənasıdır dağ, əzəmətli zirvəli dağdır. Dost olar dostuna dağ kimi dayaq, deməli bu sözün əvvəli dağdır. İkinci hərfin mənası ocaq, elə bir ocaq ki, hərarətlidir, soyumaz, olsa da boran, qar, sazaq, çünki öz əhlinə sədaqətlidir. Üçüncü hərfin mənasıdır su. Su saflıq rəmzidir. Saflığı duyar. Səhvsiz insan olmaz, reallıqdır bu. Dost dostun səhvini su ilə yuyar. Sonuncu hərfin mənası torpaq. Ver sirri saxlasın torpaq özündə və torpaq ayırır dostları ancaq. Dörd məna, dörd hərf var dost sözündə. Əhsən, şair. Kənardan baxıram ortalığa. Görürəm ortalıqda sənətdən başqa hər şey var. Ancaq ortalıqdan kənara baxıram. Görürəm orada sənətdən başqa heç nə yoxdur. Mən çəkilmişəm kənara.